happy to have performed, and I'm so happy that Eurovision happened. It's so happy to have performed, and I'm so happy that Eurovision happened. It's I'm so happy to have Eurovision 2021 mahnı müsabiqəsində 524 xalla qalib seçilən Maneskin rock qrupunun solisti David Damiano narkotikdən istifadədə ittiham olunur. Yayılan videoda solistin müsabiqə zamanı narkotikdən istifadə etdiyi iddia edilib. Damiano iddiaları təkzib etsə də, müsabiqənin münsiflər heyəti ehtimal olunan iddiaları araşdırmaq üçün araşdırmaya başlanıla biləcəyini bildiriblər. Happy that Eurovision happened. It's amazing. I'm so happy to have